Biz sizə hamıdan yaxınıq. Həqiqətən də bu devizi çalışırıq ki, hər daim qoruyaq, saxlayaq və doğrulduq. Məhz bu gün də biz təhsilimizdən, görkəmli şəxsiyyətlərimizdən söhbət açmaq üçün. Əziz şagirdlər, bildiyimiz kimi Oxudkənd tam orta məktəbin böyük bir tarixi var. Belə ki, məktəbimiz ilk dəfə 1923-cü ildə fəaliyyətə başlamış. Hal-hazırda həmin məktəb binası Oxudkənd Ümumi Orta Məktəbdə yerləşir. Bugün təhsil aldığımız məktəb isə Oxudkənd Tam Orta Məktəbi 1967-ci ildə fəaliyyətə başlamışdır. Həmin dövrdən bugünkü dövrə qədərən məktəbimizi bir çox müəllimlər idarə etmiş. Belə ki, ilk dəfə bu məktəb açıldığı gündən Nuru müəllim Məmmədov məktəbi idarə etmiş. 1971-ci ildən bu gün adını daşıdığı Nurpaşa Hümmətov idarə etmiş. Ta ki, 85-ci ilə qədərən. Sonra silsilə davam edərək digər müəllimlər bu məktəbdə rəhbərlik eləmişlər. 1975-ci ildə 48 nəfər məzun məktəbimizi qutarmış. Fərəhli hal olmuşdu ki, sinifin biri təhsil alan şagirdlərin hamısı ali məktəbə qəbul olmuşdur. Bu gün də bu ənənə davam edir. Son nəticə olaraq mən onu qeyd eləmək istəyirəm ki, uşaqlar, 2012-2013-cü dərs ilində məktəbimizin məzunları Fəridə Hacı Həsənova, Aytaç Süleymanlı ən yüksək bal toplayaraq zona birincisi olmuşdur. Fəridə Hacı Həsənova 696 bal toplayaraq prezident yanında İdarəçilik Akademiyasının Hüquq Fakültəsində bu gün də prezident təqaüdü ilə təhsilini davam elətdirir. Ondan sonraki ildə də məktəbimizə 15 nəfər məzun ali məktəbə qəbul olmuş. Keçən dərs ilində isə 46 nəfər məzunumuzdan 35 nəfər ali məktəbə sənəd vermiş və bunların da 20-si ali məktəblərə qəbul olmuşdur. Bu qəbul olan şagirdlərimizdən də, bəlkə də siz də tanıyırsınız indi o şagirdləri, çünki keçən dərs ilində qutarmışlar. Ağa Məhzadə Elvin 662 bal, Səlimli Kəmran 630 balla nüfuzlu ali məktəblərin müxtəlif fakültələrinə tədriblərini davam elətdirlər. Mən bir şey qeyd edeyim ki, məktəbimiz yarandığı gündən bugünkü günə qədərən də bu adət ənənələri saxlayıb, buna nail olmuşuq. Pedagoji kollektivimizin səyi nəticəsində, yüksək göstəricilər nəticəsində biz buna nail olmuşuq. Belə ki, məktəbimiz yarandığı gündən bu günə qədərən şəxsiyyətlərimiz olub, yəni müəllimlərimiz olub. Mən qeyd edirəm ki, uzun müddət məktəbdə direktor işləmiş Nurpaşa müəllim, elmlər namizədi kimi bu məktəbi idarə eləmiş. Məktəbimizin məzunları Rəşad Məmmədov, Səmayə müəllimə, Nüvər Hacı Nəsrullayev, Ələfsər Hacıyev, kimya elmləri doktoru. Bax, bu məktəbi qutarıb. Hamımızın tanıdığımız Vaqif Aslan, Respublika səviyyəli şairimiz Vaqif Aslan bizim Oxud məktəbində təhsil almışdır. Siz də bir şeyi qeyd edin ki, məktəbimizin o gündən bugünə qədərən dövlətimiz tərəfdən qiymətləndirilən müəllimlər olmuşdur.
Musa Rəcəbov ən görkəmli tarix müəllimlərindən biri olub. Respublikanın əməkdar müəllimi olub. Bəlyar müəllim bu gün canlı karifəyə çevrilib. Müharibə veteranı Bəlyar Məmmədov uzun illər bu məktəbi idarə edən şəxslərdən biri olmuş. Yəni direktorun müavini, dərsisə müdürü vəzifəsini işləmişdir. Bu gün də biz onunla müntəzəm əlaqə saxlayırıq. O məktəbimizə baş çəkir. Gəlir bizə öz tövsiyələrini verir. Yəni demək istəyirəm ki, belə insanlara hər birimizin ehtiyacı var. Məktəbimizdə təlim-tərbiyə sayəsində çox gözəl ənənələrimiz var. Bu gün də bizim prezidentimiz tərəfindən son dövrlərdə Ad Şirinov Aydın riyaziyyat müəllimi, prezident tərəfindən əməkdar müəllim kimi qiymətləndirildi. Məktəbimizin Lenin ordenini vaxtı ilə almış Qaffarov əsabəli, ən qabaqcıl müəllimlərindən Bayraməli müəllim, Abdüləzizov, qabaqcıl müəllimlərindən Qəni Abdullayev, prezidentin sərəncamı ilə tərəqqi medalı alıb vaxtı ilə. Bax, bu gün də bizim bu nailiyyətlərimiz var. Mən arzu eləyərdim ki, bu ənənələr, bax, əziz uşaqlar, siz də bu ənənələri davam elətdirin. Siz də yüksək ballarla ali məktəblərə qəbul olun. Və xalqımıza, rayonumuza, kəndimizə layiqli bir evlad kimi yetişin.